Her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bu gün de fahrederim ki ben Azerbaycanlıyım. Bugün öz inkişaf dövrünü yaşayan, dünyada nümunəvi dövlət kimi tanınan Azərbaycan hazırki mərhələyə asan yolla çatmayıb. Zaman ötdükcə, Azərbaycanda cərəyan edən inkişaf prosesi yeni mərhələyə qədəm qoyduqca, Azərbaycanın beynəlxalq mövqeyi daha da gücləndikcə, ölkəmizin müstəqilliyinin, Azərbaycanın zəngin və şərəfli inkişaf yolunun mahiyyəti daha yaxşı dərk edilir. Bugün fəxrlə deyirik ki, Azərbaycan dövlətini dünya dövlətləri arasında irəli çıxaran, ölkəmizi parçalanmaq təhlükəsindən xilas edən, respublikamızın inkişafına möhkəm zəmin yaradan məhz Ulu Öndər Heydər Əliyev olmuşdur. Hal-hazırda bu tarixi missiyanı Ulu Öndər Heydər Əliyevin layiqli davamçısı, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev uğurla davam etdirir. Prezident İlham Əliyev fəaliyyətin ilk günlərindən xalqın sonsuz məhəbbətini qazandı. Öz müdrik siyasəti, Heydər Əliyev ideyalarına sədaqəti və xalqına olan qədərsiz sevgisi ilə. Xalqımızın iftixar mənbəyi olan mədəniyyətimizin çiçəklənməsi, zənginləşməsi prosesi məhz cənab prezident İlham Əliyevin sağlam addımları ilə daha da böyük vüsət alır. Müasir dövrdə sənətkarlar diyarı olan Azərbaycanımız, sənəti yüksək qiymətləndirməyi bacaran İlham Əliyevin başçılıq etməsi mədəniyyətimizin uğuru, xoşbəxtçiliyidir. Bütün bunlar ondan irəli gəlir ki, ölkəmizin başçısı ölkədə mədəniyyətin inkişafına xüsusi diqqətlə yanaşır. Son illərdə bu sahənin tərəqqisi istiqamətində həyata keçirilən tədbirlər mühüm uğurla müşahidə olunur. Bütün ölkə miqyasında mədəniyyət ocaqları yenidən qurulur, qədim tarixi abidələr yeni həyat verilir. Azərbaycan mədəniyyətinin dünya miqyasında təbliği, milli muğam sənətinin yaşadılması ilə bağlı görülən işlər, muğam mərkəzinin açılması, beynəlxalq yarışlarda iştirakımız ölkəmizin beynəlxalq imicinin formalaşmasında mühüm rol oynayır. Azərbaycanda 2012-ci ildə ilk dəfə olaraq Avroviziya mahnı müsabiqəsi və müsabiqəyə görə də möhtəşəm kristal zalının tikilməsi məhz cənab prezident İlham Əliyevin mədəniyyətimizə göstərdiyi qayğının diqqətin təcəssümüdür. Bu bir faktor ki, son illər Azərbaycan həm dünyada, həm bölgədə böyük nüfuz qazanmış və sürətli inkişaf edən ölkələr sırasına daxil edilmişdir. O da bəllidir ki, müstəqil Respublikamızın inkişaf strategiyası ümummilli lider Heydər Əliyev tərəfindən formalaşdırılmış və bugün strateji kursu uğurlu davam etdən İlham Əliyev ölkəmizin sürətli tərəqqisini təmin etmişdir. Qeyd etmək yerinə düşər ki, Azərbaycan əlverişli coğrafi mövqeyi, 9 iqlim qurşağı, flora və faunası müxtəlifliyi və zənginliyi, mədəni tarixi irsi, yüksək qonaqpərvərlik ənənələr ölkəmizə turizm inkişafı üçün əməkdaşlıq etməsinə şərait yaradır. Dünyada mövcud olan geniş imkanlar ölkəmizə turizm inkişafı üçün əməkdaşlıq etməsinə şərait yaradır. Buna misal olaraq Dünya Turizm Təşkilatının, İslam Konferansı Təşkilatının, QIAM-ın, Müstəqil Dövlət Birliyinin və bir çox təşkilatların misal göstərmək olar. Azərbaycan 2011-ci ildə turizm ilinə elan edilməsi, yüksək nəticələrin əldə olunması, dünyada turizm mərkəzlərinin birinə çevrilməsinə öz töhfəsini verəcək. Gənclər siyasətindən danışarkən ümummilli liderimiz Heydər Əliyevin bu sözlərini qeyd etməliyik. O qeyd edirdi ki, gənclərin vətənpərvərlik ruhunda tərbiyə alması hər bir xalqın rifah halının, ölkənin çiçəklənməsinin rəhnidir. Dövlətin gənclərə qayğısı ən bariz nümunəsi dövlətin gənclər siyasətidir. Prezidentimiz İlham Əliyev də bu siyasətin uğurlu davam etdiricisidir. O, 2003-cü ildə hakimiyyətə gələrkən qeyd edirdi ki, bizim əsas məqsədimiz iqtisadi kapitalı, yəni qara qızılı insan kapitalına çevirməkdir. Buna görə də hər bir Azərbaycan gənci bilikli, savadlı, peşəkar və vətənpərvər olmalıdır. Ulu Öndərin layiqli davamçısı cənab İlham Əliyevin səhiyyə dəstəyi ilə tibb sektoru yeni inkişaf mərhələsinə qədəm qoymuşdur. Tibb müəssisələrinin təmir tikinti işlərinin aparılması, ən müasir avadanlıqlara təhsis edilməsi, vətəndaşların pulsuz dərman vasitələri və preparatları ilə təmin olunması, səhiyyə sahəsinin islahatların əsas ana xəttini təşkil edir. 2014-cü ildə 66 səhiyyə müəssisələrində təmir tikinti işləri aparılmışdır. Bunlardan 18-i Bakı şəhərində, 48-i isə regionlarda yerləşən səhiyyə müəssisələrdir. 2015-ci ildə Mingəçevir, İsmayıllı, Göyçay, Ucar, rayon mərkəzi xəstəxanalarının başında cənab İlham Əliyev şəxsən iştirak etmiş və öz xeyir duasını vermişdir. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın şəxsi təşəbbüsü ilə tikilib istifadəyə verilən Respublika Talasemiya Mərkəzində talasemiyalı xəstələrin normal həyat fəaliyyətinin təmin olunması ilə son 10 ildə göstəricilər 5 dəfə aşağı düşmüşdür. Bir çox sahələrə olduğu kimi cənab İlham Əliyev idman sahəsinə də öz dəstəyini göstərmişdir. 1997-ci ildə İlham Əliyev Milli Olimpiya Komitəsinin sədri seçildikdən sonra Azərbaycan idman sahəsində nəzər çarpan uğurlar əldə etmişdir.
Sonra idmançılarımız müxtəlif beynəlxalq turnirlərdə, olimpiya oyunlarında müxtəlif nəticələr göstərmişdir. İlham Əliyevin səyi nəticəsində Azərbaycan beynəlxalq arenada idman ölkəsi kimi tanınmağa başlamışdır. İlk dəfə 2015-ci ildə Avropa oyunlarında ev sahibliyi edən Azərbaycan bütün dünya dövlətlərinin diqqətini öz üzərinə çəkmişdir. İslam oyunları, Formula 1 kimi möhtəşəm idman tədbirlərinə ev sahibliyi edən Azərbaycan bu sahədə öz nüfuzunu daha da artırmışdır. Bütün bu uğurlar Azərbaycanda Prezident İlham Əliyevin düzgün idman siyasətinin nəticəsidir. Azərbaycanda uşaqlara diqqət və onların sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı həyata keçirilən siyasətin əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuşdur. Həmin siyasəti Prezidentimiz İlham Əliyev layiqincə davam etdirir, bu istiqamətdə mühüm sənədlər imzalayır və layihələrin həyata keçirilməsi ilə bağlı öz tapışırıqlarını verir. Təhsildəki nailiyyətlər hər bir ölkədə, o cümlədən də Azərbaycanda inkişaf konsepsiyasının mühüm hissəsidir. Qeyd edək ki, 2010-cu ildən indiyənə qədər 3000-dən çox məktəblər tikilmiş, təmirə ehtiyacı olan məktəblər yenidən bərpa edilmiş və hətta ucqar rayonlarda səyyar məktəblər quraşdırılmışdır. Savadlı, bacarıqlı Azərbaycan gənclərinin yetişdirilməsi ilə bağlı Azərbaycan təhsilində sabah qrupları yaradılmışdır. Bu qruplar imkan verir ki, tələbələr öz təhsillərini yeni, innovativ və Avropa standartlarına uyğun şəkildə davam etdirsinlər. Ümumili liderimiz Heydər Əliyevin dediyi kimi, təhsil millətin gələcəyidir. 2003-cü ildən etibarən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Baş Komandanı Prezident İlham Əliyevin rəhbərliyi ilə Silahlı Qüvvələrin maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində atılan addımlar bugün milli ordumuzun dünyanın ən qüdrətli ordularının sırasına daxil olmasına imkan yaradıb. Bugün milli ordumuzun balansında dünyanın ən müasir silah sursatı və hərbi texnikası var. Və təsadüfi deyil ki, milli ordumuzun balansındakı silah-sursat və hərbi texnika bir çox parametrlərinə görə dünyada ilk yerlərdən birini tutur və bu hərbi texnika ilə Azərbaycan ordusu Ali Baş Komandanın əmrinə əsasən istənilən an düşmənə sarsıdıcı zərbə vuraraq torpaqlarımızı işğaldan azad etmək iqtidarındadır. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev 2013-cü il oktyabrın 9-unda keçirilən prezident seçkilərində xalq tərəfindən seçilmişdir. Prezidentimiz İlham Əliyevin uğurlu siyasət nəticəsində işğal olunmuş torpaqlarımızın bir qismini aprel döyüşlərində düşməndən geri aldıq. Biz cənab İlham Əliyevə uğurlu siyasətinə hər zaman dəstəkləyir. 2018-ci ildə keçirilən prezident seçkilərində cənab İlham Əliyevə dəstək olacağıq. Hər bir səs çox önəmlidir. Sən öz səsinlə gələcəyi zirvəyə daşıya bilərsən.